Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. 20 yanvar faciəsindən 33 il ötür. 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə birbaşa Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitəsinin baş katibi Mikhail Qarbaçovun əmri ilə SSRİ Müdafiə Nazirliyi, Dövlət Təhlükəsizlik Komitəsi və Daxili İşlər Nazirliyinin qoşun hissələri Bakıya və Azərbaycanın bir neçə rayonuna yerdilib. Dinc əhali ağır texnikadan və müxtəlif tipli silahlardan atəşə tutularaq kütləvi qətli yetirilib. Sovet ordusunun xüsusi təyinatlı dəstələrinin və daxili qoşunların iri kontingentinin Bakını zəbt etməsi xüsusi qəddarlıq və misli görünməmiş vəhşili ilə müşahidə edilib. Fövqəladə vəziyyətin tətbiqi əhaliyə elan olana dək, hərbi qulluqçular 82 nəfəri amansızcasına qətlə yetirib. 20 nəfər ölümcül yaralanıb. Fövqəladə vəziyyət elan edildikdən sonra bir neçə gün ərzində Bakı şəhərində 21 nəfər öldürülüb. Fövqəladə vəziyyətin elan olunmadığı rayon və şəhərlərdə yanvarın 25-də Neftçalada və yanvarın 26-sında Lənkəranda daha 8 nəfər qətlə yetirilib. Beləliklə, qoşunların qanunsuz yerdilməsi nəticəsində Bakıda və ətraf rayonlarda 131 nəfər öldürülüb, 744 nəfər isə yaralanıb. Həlak olanların arasında qadınlar, uşaqlar və qocalar, həmçinin təcili yardım işçiləri və milis nəfərləri olub. Qoşunların qanunsuz yerdilməsi həm də dinc əhali arasında kütləvi həbslərlə müşahidə olunub. Əməliyyatların gelişi boyunca paytaxt Bakı və Respublikanın digər şəhər və rayonlarında 841 nəfər qanunsuz həbs edilib. Onlardan 112-si SSR-nin müxtəlif şəhərlərindəki həbsxanalara göndərilib. Hərbi qulluqçular tərəfindən 200 evə, 80 avtomobilə, o cümlədən təcili yardım maşınlarına atəş açılıb. Yandırıcı güllələrin törətdiyi yanğınlar nəticəsində küllü miqdarda dövlət və şəxsi əmlak məhv edilib. 20 yanvar faciəsinə bir neçə il sonra mərhum prezident Heydər Əliyevin təşəbbüsü ilə dövlət səviyyəsində siyasi hüquqi qiymət verilib. Azərbaycan Respublikası Prezidentinin 20 yanvar faciəsinin 4-cü il dönümünün keçirilməsi haqqında 1994-cü il 5 yanvar tarixli fərmanında Milli Məclisə qanlı yanvar hadisələri ilə bağlı xüsusi sessiyanın keçirilməsi məsələsinə baxmaq tövsiyə edilib. Milli Məclisin 1994-cü il martın 29-unda qəbul etdiyi qərarda 20 yanvar faciəsinin günahkarları konkret qeyd olunub və bu qanlı aksiya Azərbaycanda milli azadlıq hərəkatını boğmaq, xalqı inamını, iradəsini qırmaq üçün totalitar kommunist rejimi tərəfindən törədilmiş hərbi təcavüz və cinayət kimi qiymətləndirilib. Xatırladaq ki, hər il 20 yanvar Azərbaycanda ümumxalq hüzün günü kimi qeyd edilir. Allah rəhmət eləsin. Bugün saat 12:00-da Azərbaycanın bütün ərazilərində 20 yanvar faciəsi şəhidlərinin ruhu bir dəqiqəlik sükutla yad edilib. Yollarda hərəkət dayanıb. Bakı dəniz limanına yan alan gəmilər və paytaxt yollarında hərəkət edən avtomobillər səs siqnalı verərək 20 yanvar şəhidlərinin xatirəsi anılıb. Rıza Talıbov atası Vasif Talıbovun istefasından sonra ilk dəfə görüntülənib. Belə ki, bugün Şəhidlər Xiyabanını ziyarətə gələnlər arasında Naxçıvan Ali Məclisinin sabiq sədri Vasif Talıbovun oğlu Rıza Talıbov da olub. Dövlət Miqrasiya Xidmətinin Vətəndaşlıq Məsələləri Baş İdarəsinin rəisi olan Rıza Talıbov xidmət rəhbərliyi ilə birlikdə Şəhidlər Xiyabanını ziyarət edib. Xatırladaq ki, bir müddət öncə onun işdən çıxarılması ilə bağlı xəbərlər yayılmışdı. Laçın yolu ilə silah-sursat və minaların daşınması yol verilməzdi. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov jurnalistlərə açıqlamasında deyib. Azərbaycanın öhdəliyi var ki, Laçın yolundan təhlükəsiz keçidi təmin etsin. Lakin o yolla silah-sursat və minaların daşınması yol verilməzdi, deyə nazir vurğulayıb. Bundan əlavə, Ermənistanla danışıqlar məsələsinə də toxunub.
Azərbaycan tərəfi danışıqlara sadiq olduğunu bəyan edib. Ən qısa zamanda istənilən növbəti görüşün keçirilməsi və sülh müqaviləsi üzrə növbəti danışıqları davam etməyə hazır olduğumuzu bildirmişik. Deyə o əlavə edib. Nazir bildirib ki, məsələ qarşı tərəfin üzərindədir. Onlar anlamalıdır ki, sülh prosesinin irəliləməsi Azərbaycan üçün nə qədər lazımdırsa, Ermənistan üçün də bundan az əhəmiyyətli olmamalıdır. Ermənistan bunu başa düşmürsə, bu onların çox səhv siyasətinin nümayişidir, deyə nazir qeyd edib. Hazırda ölkədə hər hansı dərmanın kəskin qıtlığı yoxdur. Bunu Səhiyyə Naziri Teymur Musayev jurnalistlərə açıqlaması zamanı deyib. Nazir bildirib ki, dünyada baş verən son hadisələr dərman istehsalında istifadə olunan xam malın qiymətinin artmasına gətirib çıxarıb. Bu da müəyyən dərmanların qiymətində nisbətən artma səbəb olur. Vəziyyət daim nəzarət altındadır. Lazımi tədarük görülüb. Ehtiyac həcmləri təmin edilib. Dərmanların qiymətini Tarif Şurası müəyyən edir. Strateji baxımdan vacib olan dərmanların qiyməti nəzarət altındadır və bu tənzimlənir, deyə nazir vurğulayıb. Mən bir din xadimi kimi bütün dövlətlərlə münasibətimizin yaxşı olmasını istəyirəm, eyni zamanda İranla. Bunu jurnalistlərə açıqlamasında Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə deyib. O, İranın tarixi səhv etdiyini qeyd edib. İrandan öz qardaşımız kimi belə bir şeyi gözləmirdik. Söhbət Tehranla İravanın qardaşlaşmasından gedir. Bu çox mənfi haldır. Biz onlara qardaş deyirdik. Sonradan gördük ki, onların başqa qardaşları varmış. Biz ögey qardaşıymışıq. Mən elə bilirəm, onlar öz səhvlərini başa düşərlər. Çünki bu, İslam tarixi üçün səhvdir, hansı ki bağışlanmaz. Amma İran da o addımları atmamalıdır. İran da bizə qarşı həqiqi addımlar atmalıdır və bizə qardaş deyəndə yalancı qardaş deməməlidir, deyə Allahşükür Paşazadə vurğulayıb. Wagner qrupunun hazırda Ukraynada 50 min döyüşçüsü var. Bu, Birləşmiş Krallığın Müdafiə Nazirliyinin Kəşfiyyat Xidmətinin məlumatında qeyd olunub. Bildirilib ki, qrup artıq Rusiyanın Ukraynadakı kampaniyasının əsas komponentinə çevrilib. Kəşfiyyatın məlumatına görə, 2022-ci il dekabrın 27-sində Rusiya Vahid Dövlət Qeydiyyatı Wagneri qanuni təşkilat kimi rəsmi qeydiyyatdan keçirdiyini göstərib. Qrup öz fəaliyyətini idarə etmə üzrə məsləhətçilik kimi bəyan etsə də, döyüş xidmətləri ilə bağlı heç nə qeyd etməyib. Rusiyada isə hazırda özəl hərb şirkətinin fəaliyyəti qanunsuz olaraq qalmaqdadır. Məlumatda vurğulanıb ki, Prigojin qrupu maliyyələşdirdiyini ötən ilin sentyabr və oktyabr aylarında etiraf edib və Sankt-Peterburqda baş qərargah açıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə yanvarın 21-də Bakıda və Abşeron yarımadasında buludlu hava şəraiti üstünlüyü təşkil edəcək. Bəzi yerlərdə arabir yağış yağacağı, gündüz tədricən kəsiləcəyi gözlənir. Gecə və səhər bəzi yerlərdə duman olacaq, şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-6, gündüz 6-8 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək, 776 mm civə sütunu, nisbi rütubət 75-85% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə havanın arabir yağıntılı olacağı, duman olacağı gözlənilir. Dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə dək isti, gündüz 7-11 dərəcə isti. Dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq. Gecə və səhər dağlıq rayonlarda yolların buz bağlayacağı ehtimalı var. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.